5 mart bədən tərbiyəsi və idman günü ilə əlaqədar idman ictimaiyyətinin nümayəndələri Fəxri Xiyaban və Şəhidlər Xiyabanını ziyarət ediblər. Tədbirdə Milli Məclis Sədrinin müavini Adil Əliyev, Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Xəzər İsayev, Baş Şatibin müavini Azər Əliyev, Federasiya rəsmiləri, tanınmış idmançılar və digər rəsmi şəxslər iştirak ediblər. Onlar əvvəlcə milli lider Heydər Əliyevin xatirəsini yad edərək məzarı önünə əklil qoyublar. Akademik Zərifə Əliyevanın da xatirəsi ehtiramla alınıb. İdman ictimaiyyətinin nümayəndələri ardınca Şəhidlər Xiyabanını ziyarət ediblər. Mən bütün idmançılarımızı, idman sevərləri, idmanda əməyi olan insanları, ölkə prezidentimiz başda olmaqla, ölkə prezidentimizi idmançılar ordusu ardından təbrik etmək istəyirəm və əminəm ki, ölkə prezidentimizin idmançılarımıza göstərdiyi ehtimat, diqqət, qayğı onların beynəlxalq tədbirlərdə yüksək uğurlar əldə etməsi ilə nəticələnəcəkdir. Bugün Azərbaycan dünyanın nümunəvi ölkəsidir. Və bir daha mən təbrik edirəm xalqımızı İdman Bayramı münasibəti ilə və arzu edirəm ki, idmançılarımız və əminəm ki, bundan sonra da xalqımızın, insanlarımızın, ölkə başçımızın ehtimadını beynəlxalq tədbirlərdə doğrulub, medallarla demək təltif olunacaqlar Azərbaycanın bayrağını qaldırıb eminə səsləndirəcəklər. Xatırladaq ki, bu tarix Prezident İlham Əliyevin bədən tərbiyəsi və idman gününün təsis edilməsi haqqında 2005-ci il 4 mart tarixli sərəncamına əsasən qeyd edilir. 1995-ci ilin martın 5-də Ulu Öndər Heydər Əliyev Bakı İdman Sarayında Dünya və Avropa Çempionatlarının qalibləri və mükafatçıları ilə görüşüb idman fondunu təsis edib. Bununla da ölkəmizdə bədən tərbiyəsi və idmanın inkişafında yeni strategiyanın təməli qoyulub.